Biz bu gecə nə deyək? Deyək namaz gətirmişik. Deyək oruz gətirmişik. İmam Hüseyin deyir ki, əlim boşdur axırda. Peyğəmbər ağlayır, deyir, əlim boşdur. Əli deyir, ah min qilləti zad və tuli tariq. Yol uzun da əlim boşdur. Böyüklər hamısı əli boş gedib. Biz nə gətirə bilərik? Biz deyək, əlimiz boşdur. Biz oruç tutmadıq. Biz gəlmişik orucumuza görə üzr istəyək, namazımıza görə. Gəlmişik yaxşılıqlarımıza görə üzr istəyək. Bağışla bizi. Bu gecə bu zikri təkrar eləyək. Özümüz üçün deyək, mən li qeyruk. İlahi, səndən başqa kimim var mənim? Heç nəyim yoxdur. Heç kəsim yoxdur. Nə söykənəcək bir əməlim var, namazım var, ibadətim var, nəyim var, kimim var. Bunu biz qəbirdə başa düşəcəyik bir gün. Qəbirdə hamı belə deyəcək, mən li qeyruk, ilahi səndən başqa kimim var. Elə indi də heç kimimiz yoxdur. O ki, dil qoyub gedəcəklər, ən yaxın adamlar qoyacaqlar torpaq altına. Çıxıb gedəcəklər. Güvəndiyin dostlar, tanışlar, ata, ana, övlad qoyub gedəcəklər. Hədisdə var Allahdan nida gələcək, mənim bəndəm gördün necə qoyub getdilər səni, qəbirdə tək qaldın. Bunlara görə mənə günah eləyirdin, bunlara görə məni yaddan çıxartmışdın, görürsən necə başını aşağı salıb gedirlər, hamısı öz hayında, heç səni düşünən yoxdur, sənə nə kömək eləyə bilərlər. Deyib, bəndəni vəhşət bürüyər. İlahi, mən tək qaldım qaranlıq qəbirdə. Qorxu bürüyər. Allah deyər, qorxma mənim bəndəm. Səni elə nəvaziş eləyəcəm ki, yerin, göyün bütün məxluqlarını təəccübə gətirəcəm. Səninlə elə mehriban davranacam ki, hamı təəccüb eləyəcək. İlahi, bu bir ömür sənə günah eləyən adam deyildi. Bu, səndən başqa hər şey arxalanmışdı. Eybi yoxdur. Yenə də bəndəm mənə qonaqdır. Heç kəsi yoxdur ki, yanında. Ürək dirək verəni də yoxdur. Dostlar qoydu getdi hamısı. Dostlar qoydu getdi. İlahi, günahkarların səndən başqa heç kəsi yoxdur. Musa aleyhisselam sınıq qəlblə dedi, ey alimlərin Rəbbi. Allah dedi, ləbbeyk, eşidirəm Musa. Ürəkləndi dedi, ey abidlərin Rəbbi. Dedi, ləbbeyk, eşidirəm Musa. Axırda gördü yox, ürəyə yatmır. Bu ləbbek o istədiyi deyil. Dedi ki, ay günahkarların Allahı. Allah nidaya gəldi, dedi. Ləbbek, ləbbek, ləbbek. Üç dəfə dedi ki, eşidirəm mənim bəndəm, eşidirəm mənim bəndəm, eşidirəm. Dedi, ilahi, niyə bəs alimlərin Rəbbi dedin, bir dəfə cavab verdin. Abidlərin Rəbbi dedin, bir dəfə cavab verdin. Günahkarların deyəndə üç dəfə. Dedi, alimin elmi var, abidin ibadəti. Bəs mənim günahkar bəndələrimin məndən başqa söykənəcəyi yoxdur. Onlar nəyə söykənsin? Ona görə onlara ürək dirək vermək üçün deyirəm. Ay günahları bağışlayan Allah, özün deyirsən. Mən etiraf edirəm, özümün necə deyim, pis bəndə olmuşam, etiraf edirəm. Bilmirəm xəcalətimdən də neçə il çıxıb burada otururam, sonra da bir il əzab çəkirəm mən. Xəcalət çəkirəm. Amma cürəti sən verirsən də, ən mehriban şəkildə sən danışırsan, deyirsən, ya ibadiyəlləzina əsrafu alə ənfusihim. Deyirsən, ay mənim günahla özünə zülm eləyən bəndələrim. Demirsən, ay şeytanın bəndələri. Deyirsən, ay mənim bəndələrim. Siz mənim bəndəmsiz. Lə təqnətu min rəhmətillah. Özün cürət vermirsən. Deyirsən ki, ilahi, özün deyirsən ki, mənim rəhmətimdən ümitsiz olmayın. İnnallaha yağfiru zunubə cəmiha. Allah bütün günahları bağışlayır. Muhammed ibn-i Müslim gəldi İmam Baqir aleyhisselamın yanına. Dedi ki, adam nə vaxt gəlsə Allah qəbul edir? Deyir, bəli. Haçan gəlsə, qucağın açır bəndəsini qəbul edir. Nə qədər günah eləsə, neçə dəfə də gəlsə, belə danışdı imam. Bu deyir, narazı qaldı elə bilir. Yox da, bu qədər olmaz da. Baxdı, dedi ki, ya Muhammed ibn-i Müslim, İyyəkə və ən
tuqennetel müminin min rahmetillah. Deyir ki, sənə xahiş edirəm, sənə tövsiyə edirəm, müminləri Allahın rəhmətindən məyus eləmə. Heç bir halda. Hansı vaxtı gəlsələr, bilsin ki, Allah gözləyir. Qucağını açıb gözləyir. Sözümü bitirirəm mən. Ən böyük cinayətimizi deyim. Deyirlər, günah İmam Zamanın ürəyinə sancılan oxdur. Bu oxdan neçə dənəsini atmışıq İmam Zamana tərəf bilmirəm. Və mənim cinayətim bu qədər böyüdü. Amma yenə də inanın bu gecə əlini duaya qaldırıb, deyir, ilahi bağışda, onları bağışda. Mən haqqımı keçirəm, eyb yoxdur, bilməyiblər. İlahi, biz sənin imamı və hüccətini incitmişik, onu tək qoymuşuq. Neçə illərdir təkdir, tənhadır. Həssas gecədə ona görə deyir, Quranı aç qoy qabağıva, Quranı qaldır qoy başıva. Quranı qaldır başıva qoy deyir. Allahın özünə 10 dəfə and ver, Peyğəmbərə and ver, Əliyə and ver, Fatimiyə and ver, İmam Həsənə and ver, İmam Hüseynə and ver, 14 məsumə and ver. Yəni bütün vasitələri işə sal bu gecə. İlahi, bundan sonra yenə də mən qayıtsam, həmən günahlar eləsəm, cəmaat yenə tənə eləyəcək ki, bunlar yenə getdi Allahlarının qapısına, yenə gəldilər həmin vəziyyətdə. Sənə söz gələcək. Sən nabru aparırıq biz. Dilim lal olsun, deyərlər ki, yaxşı Allah olsaydı, ona ibadət eləyənlər yaxşı olardı. Nəuzubillah. Yenə düzəlmədi bu. Bu gecə səni Peyğəmbər və and verəcək, rəhmət Peyğəmbər və. O Peyğəmbərin ki, qiyamətdə ona danışmaq izni verilən kimi, dili açılan kimi deyəcək, ümməti, ümməti, ilah ümmətimi bağışla. Sən də cavab verəcəksən ki, rəhməti, rəhməti. İmam Səccad Aleyhisselam nə gözəl söz deyir. Deyir ki, ilahi məni bağışlasın, Peyğəmbərin sevinəcək, şeytan narahat olacaq. Bağışlamasın, şeytan sevinəcək. Peyğəmbər onunla rahat olacaq. Ona görə deyir ki, mən özüm heç, amma bu gecə dostu sevindir, düşməni onunla rahat elə. Məni bağışlamaqla. Səni bu gecə and verəcək o dərdlərini quyuya deyən Əlinin hörmətinə. Bir nəfər alim deyəsən, Əllamə Əskəri idi. Deyirdi ki, Əllamə Əmini idi. Deyirdi ki, kəş fürsət olardı, nə gecə namazı qılardım, nə kitab yazardım. Çıxardım, gedərdim səhraların, çöllərin birində bir çadır qurardım. Ömrümün axırına can, nə qədər ömrüm var, məzlum Əli deyib ağlayardım. Dərdini quyuya deməyə vadar eləyən nə idi Əlini, bizim günahlarımız, o dövrdəki insanların günahları. İlahi, səni biz Fatimiyə and verəcək. O Fatimiyə ki, bir şəhər adamın içində heç kəs qapını onun üzünə açmadı. Bir-bir qapı-qapı gəzirdi, qapının üzünə bağlamışdılar. Bir anlıq təsəvvür eləyin, Həzrət Fatimə gedir, qapını döyür, qapının üzünə açan yoxdur. Açanlar da görür, o da bağlayır üzünə. Bütün bunlara səbəb insanların günahları deyil. Bən bizim imamımız indi elə vəziyyətdə deyil. O imam Həsənə and verəcək ki, canamazını ayağının altından çəkdilər, öz yanında olanlar. Qoymadılar namazını bitirsin. Və axırda mən səni and verirəm İmam Hüseyn Əleyhisselamın ən çətin zamanına. Ən çətin zamanı bilirsiniz nə vaxtı? Deyir, və rəcəl Hüseyn İləl müxəyyən. Deyir, Hüseyin qayıdırdı çadırlara tərəf, amma fərqli gəlirdi bu dəfə. Əvvəlki kimi gəlmirdi. Munkəsirən, sınmış halda, həzinən, qəmli halda, bakiyən, ağlayan halda. Elə bir söz deyir ki, Aşura günü mən bunu həmişə deyirəm. Adam ürəyi parçalanır, deyir, yükəfqəfu dumuəhə alə kummih, deyir, əli ilə belə gözünün yaşın silə-silə gəlirdi. Hardan gəlirdi bu halda?
deyir, Əvəlfəzin başının üstündən gəlirdi. Birinci qızı çıxır qabağına deyir, Eynə əmmiyəl Abbas, bəs əmim Əvəlfəsanı tək qayıdırsan. Tarix yazır fə əxbər ahabi qətli. Deyir, xəbər verdi ki, əmsini öldürüblər. Amma demədi, dili gəlmədi, heç kəsin taqəti yox idi bu sözü eşitsin ki, Əvəlfəzi şəhid ediblər, heç kəsin. Deyir, qayıtdı, gəldi, daxil oldu Həzrət Əvəlfəzin çadırına, çadırın sütununu çıxartdı, oturdu və başladı ağlamağa. Bir də gördü xeymələrdən qızlar gəldi, dövrəyə aldı. Deyir, Həzrəti Zeynəb ağlayırdı, bu da səsin qoşurdu bacısı Zeynəbin səsinə. İlahi, nə qədər adamlar bizlə idi keçən il, indi yoxdurlar. Nisəsini mən tanıyıram. İndi həsrətindədirlər bu məclisləri. İlahi, neçə nəfər şəhid vardı bu məsciddə gəlib bu dualarda iştirak edirdi bizlə. İndi o şəhidlər dəqiq bilirəm ki, nəzərləri bu məclisdədir. Allahın yanında yəqin ki, bizə dua edirlər. İndi mən bilirəm ki, İmam Zaman dua edir, əlini qaldırıb duaya. Biz günahkarları bir-bir dua edir. Deyir, eybi yoxdur. Günah ediblər, İlahi, mən xahiş edirəm bağışda. Axırda bir söz deyim, bugün bir qardaş yazmışdı mənə. Yazmışdı ki, çox xəstəyəm, neçə ildir yataq xəstəsiyəm, tanıyıram onu neçə ildir xəstədir. Deyir, eşidirəm, çox adamlar dinləyir sizi. Deyir, yüzlərlə, minlərlə, on minlərlə adamın içində yəqin ki, amini qəbul olunan olar da. Dedi, xahiş edirəm ki, mənim xəstəliyimi də dua eləyin. O aminlərə inamım var. Ağlıma batdı mənim də bu söz. Bəli, mən heç vaxtı özümdə bir dəyər görməmişəm. Həmişə dua eləyəndə ümidim aminlərə olub. Odur ki, evlərindən məni görüb dualarıma amin deyənlərin duasına ümid eləyirəm. Onların içində dəqiq bilirəm ki, salih insanlar var. Onların aminlərinə görə əminəm ki, Allah hamımızın duasını qəbul edəcək. Allah belədir, deyir ki, bir nəfər bir cəmin içində duası qəbuldursa, day mən Allahlığıma sığışdırmaram ki, deyim bir dənə bunun. Da o birinin hesabına hamısının duasını qəbul edərəm. O bir nəfər, beş nəfər, on nəfər, yüz nəfər, bilmirəm, o xoşbəxtlər kimdirsə, onların duası ilə bizim də hacətlərimiz rəvə olacaq bu gecə. Ona görə evlərdən kim qoşulubsa, elə bir məclis kimi bu məclisə qoşulsunlar. Onların duası ilə inşallah Allah hamımızın hacətlərimizi bu gecə verəcək.